Salam, Real İntervi efirdədir. Mart ayının 13-də Azərbaycanın media qurumlarının rəhbərləri, tanınmış jurnalistlər və bir sıra tanınmış blogerlər, eləcə də ictimai xadimlər Azərbaycanın işğaldan azad edilmiş Ağdam rayonuna səfər etdilər və həmin səfərin təəssüratlarını bölüşmək üçün biz hazırda Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı ilə söhbət edəcəyik. Elçin müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Sağ olun, Mələk. Elçin müəllim, belə deyək ki, 28 ildən sonra Azərbaycan mediası, yəni təbii ki, müharibə dövründə mütəmadi olaraq Azərbaycan mediasının nümayəndələri oradan demək, canlı yayıma çıxırdılar, hadisələri izləyirdilər. Amma bu formatda, ümumiyyətlə və bu cür bir ab-hava ilə ilk dəfə idi ki, bu son 30 ildə Azərbaycanın media nümayəndələri Ağdama səfər edirdilər. Hansı təəssüratlar oldu, bax, ilk dəfə Ağdama daxil olanda bir jurnalist olaraq? Bir jurnalist və insan olaraq belə bir şey söyləyə bilərəm ki, mən təxminən 27 il yarım bundan əvvəl Ağdamın işğalı günü Ağdamdan çıxmışdım. Saat təxminən 3-də çıxdıq, 5 gün Ağdamı işğal elədilər. Və o zaman mən bir şeyə, bir yazı da yazmışam bu barədə, o zaman bir şeyə fikir vermişdim ki, Ağdamda tikinti gedirdi. Yəni, bizim insanlar oradan çıxmaq fikrində deyildilər. Aha. Təbii, biz ora girən zaman atışma idi, bombardıman idi, amma görünür, bizim bəxtimizdən elə oldu ki, bilmirəm, ya nahar fasiləsi idi, ya nə idi. Düz, yəni 3 saat keçdi ki, artıq işğal başlandı. Zarafatla deyirəm, hə, orada nisbətən sakitlik idi və təsəvvürünüzə gətirin ki, bu dəfə, yəni ondan əvvəlki kadrlardan görmüşdü, onlar hamısı bir başqa şeydi. Bir də var, özün yenidən həmin torpağa ayağını basırsan. Heç nə yoxdur. Dümbələm düzdür. Qoyub getdiyiniz Ağdam deyildi. Deyil, yox, Ağdam yoxdur. Darmadağın edilib. Yəni, təsəvvürünüzə gətirin ki, adətən yol olan yerdə, yol ətrafı ərazilərdə həyat qaynayır. Burada Bərdədən sonra Ağdama, o Ağdam yoluna çıxanda o cığıra düşdük, palçıqlı cığır idi, yol da deyildi. Çünki bizim mina axtaranlar, sapyorlar ancaq görünür, o hissəni təmizləyiblər, başqa cür mümkün deyil. Çünki orada hər kvadrat metrdə bir 2-3 mina var. O cığırı təmizləyiblər, avtobuslarla ora girdik. Təsəvvür eləyin ki, gedirsən ətrafda dotlar, zotlar, istehkamlar, səngərlər, bir də yol boyu tikanlı məftillər. Kifayət qədər çətin bir yoldur ora. Yox, təbii, çətin yoldur və bilirsiniz, bir var indi avtomobillərin sürəti addım ba addım gedirdilər. Bir də var addım ba addım sən o dəhşətləri, o boşluqları, o darmadağın olunmuş yerləri görürsən və onda məndən uşaqlar hətta soruşdular ki, nə kimi hisslər keçirirsiniz? Dedim ki, heç bir his keçirmirəm. Çünki boşluqdur. Hissə yer qalmayıb artıq. Amma yaxşı ki, bu demək, səfər təşkil olundu. Çünki xarici jurnalistlər gəldilər, xarici diplomatlar oldular orada. Onlar gördülər və bu hadisələrin, həqiqətin xaricə dünyaya çatdırılması üçün bir yol idi və üsul idi. Bizim ora getməyimiz bir başqa şeydir. Təbii, biz əsasən daxili auditoriya işləyirik, amma eyni zamanda bu hələ də Xankəndində qalan ermənilərə, o həmin anklava onu göstərir ki, biz gəlirik. Biz gəlirik bu torpaqlara, harada bir minadan təmizlənmiş çığır olacaqsa, biz o çığırlardan tutub gələcəyik. Və mən belə bir şey istəyirəm, indi arzular var, həm də deyirlər ki, bu yaxınlarda bəlkə Şuşaya səfər oldu, təxminən buna bənzər. Daha sonra digər işğaldan azad olunmuş
ərazilərimizə. Amma mən belə bir, bilmirəm təklif mi, nədir, ürəyimdən bir şey keçir. Bu yaxınlarda təbii bu sayda, bu kəmiyyətdə adamla getmək mümkün olmayacaq. Amma kiçik bir jurnalist qrupunun Xan kəndinə getməyini istəyirəm. Biz ora getməliyik. Oradan reportaj hazırlamalıyıq, oradan yazılar hazırlamalıyıq və oradakı o ermənilər başa düşməlidir ki, bura Azərbaycandır, bu torpaq bizimdir və oradakı hadisələr barədə, onların həyatları barədə, düşüncələri barədə biz yazacaq. Əlbəttə, Azərbaycan mediası. Bir başqası deyil. Ermənistan jurnalistləri yazmayacaq, biz yazacaq. Elçin müəllim, qeyd etdiniz ki, 30 il ərzində, 30 ilə yaxın deyək, biz informasiyaları kənardan alırdıq. Yəni, başqa media orqanlarından alırdıq, yaxud kimlərsə səfər edirdi həmin torpaqlara, biz o video kadrları çox böyük bir səbirsizliklə yayımlamağa çalışırdıq, yayımlayırdıq, yazırdıq. Məhv olurduq daxildə. Bəli, amma indi artıq informasiyanın mənbəyindəyik. İndi artıq informasiyanın özündəyik və informasiyanın özüyük. Ümumiyyətlə, bu hal, bu dəyişiklik, müsbət bir hadisə Azərbaycan mediasının inkişafına hansı təsiri göstərəcək? Yəni, artıq mediamız da yenidən doğuldu qələbəmizdən sonra. Medianın, bilirsiniz, qələbədən sonra media doğuldu demərəm, dirçəldik biz. Yəni, deyək dirçəldik, mərhələ başlandı hər halda. Qırışığımız açıldı, belə bir söz var. Qırışığımız açıldı bizim. Biz artıq həmin yerlərə, bax, kadrlar var burada, bu alçaqlar Şahbulağa Siqrana kert eləyiblər, güyə. Və oradan mən hətta broşuralarda tapdım, uşaqlar verdilər. Orada, heç bunu görməmişdim. Orada demək, bunlar xalça sərgisi keçirdirdilər. Proqram var ingilis dilində. Orada tapdınız. Orada tapdıq, götürmüşəm, evdə saxlamışam mən. Yəni, təsəvvürünüzə gətirin, o Şahbulağı nəyə görə dağıtmayıblar? Məhz buna görə ki, yalandan, öz tariflərinə çalasınlar. Güya bunların Siqranın kertidir, bura turist gətirirlər və həmin yerlərdə bunlar öz mövcudluqlarını kiməsə sübut eləmək istəyirlər. Amma sübut eləyə bilmədilər, onu da deyək. 30 il ərzində bu mümkün olmadı. Bilirsiniz nəyə görə? Söhbət ondan gedir ki, əgər sən bu torpaqları özününkü sayırsansa, və 30 il ərzində və bəlkə ondan da artıq indinin özündə belə bar-bar bağırırsan ki, Qarabağ bizimdir. Əlbəttə. Elə isə sən ağlamı niyə dümbələm düz eləyibsən? Bir daşı daş üstünə qoy, orada balaca bir şey tik və onda mən başa düşərəm ki, sən buranı özününkü sayırsan. Bura sənə yaddır, sən ancaq orada səngər qaza bilibsən, sən ancaq oranı minalaya bilibsən, sən ancaq orada İstehkam qura bilibsən, ondan artıq, çünki sən bilirsən ki, burada 10 ildə qalsan, 5 ildə, 15 ildə sən burada qonaqsan. Sən o istehkam və səngərləri ona görə qurursan ki, buradan özünü müdafiə eləyəsən. Adam özü öz torpağında özünü müdafiə eləməz. Torpaq mənimdir və mən əyağımı oraya möhkəm basıram. Və əlbəttə ki, burada siz qeyd etdiyiniz həmin o istəhkamlar, minalar və s. bu hamısı ondan xəbər verirdi ki, onlar bilirdilər ki, Azərbaycan ordusu, Azərbaycan xalqı bura qayıdacaq. Ancaq buna hesablanmışdı. Təbii. Başqa cür mümkün deyildi. Əgər onlar qəti əmin olsaydılar ki, buralara azərbaycanlılar bir də gəlməyəcək, onlar orada tikib qurardılar, yaradardılar. Daha qəbirlərimizi eşəliyib dağıtmazdılar. Başqa bir, belə deyək, məşhur bir təsvir var. Yəni, bu bütün dünya ölkələrinin demək olar ki, mediasında da bu yayımlandı. Ağdam teatrının qalıqları. Doğrudan da əgər mədəniyyətə bu cür münasibət bəslənilibsə, çünki mədəniyyət bir xalqın deyil, mədəniyyət dünyaya məxsusdur və onun yalnız müəyyən bir sütunları bugün qalıbsa, bunun ümumiyyətlə bu kadrları, yəni bu təsvirləri siz orada canlı olaraq gördünüz. O məkanda da olduz, Elçin müəllim. Ümumiyyətlə, nə düşünürsünüz? Yəni, bir media xadimi olaraq, bax, bu mədəniyyətə yönəlmiş bu vandallıq, vandalizm, yəni dünya mətbuatı, dünya irsi, dünya, belə deyək, qurumları bunu yayımlayır, amma müəyyən qədər də öz mövqələrini sanki bildirmirlər.
Təbii bildirməyəcəklər, söhbət verirsiniz nədən gelir? Məxsusilə media orqanlarını deyirəm, aydındır. Digər təşkilatları hələ istəmirəm, bura əlavə edək. Ermənilər bizə həmişə üzr istəyirəm, təhqir edib, aşağılamaq üçün bizə köçəri deyirlər. Siz tayfalarsınız, köçəri tayfasınız. Və onların zənnində o teatrı, mədəniyyət abidələrini uçurmaqla onu göstərmək istəyirlər ki, bunlar köçəridir. Bunlar heç nə tikib yarada bilməzlər. Onun mənası odur. Yəni, o daş divardan intiqam almağın alt qatı var, onun mənası var. Onlar bizim məzarlıqları nəyə görə dağıdırlar? Çünki istənilən toplumun hansısa bir yerdə, məkanda mövcudluğunu ispat eləyə biləcək ən birinci şey onun oradakı izidir. O iz bizim əcdadlarımızın məzarlarıdır. O məzarlığı məhv eləyirlər, mədəni obyektləri də məhz ona görə məhv eləyirlər ki, bu millət ümumiyyətlə heç nə mədəniyyətdən uzaq bir millətdir. Bunlar barbardır və bunlar özlərindən özlərindən sonra heç bir mədəni irs qoyub getməyiblər. Bu məqsəd bundan ibarətdir. Keçim mən, böyük qayıdış bugün Azərbaycan xalqının əsas konstitusiyasına çevrilib və doğrudan da bütün sahələrdə işğaldan azad edilmiş torpaqlara bir qayıdış hiss olunmaqdadır əslində. İndi təbii ki, o müəyyən prosedurlar qeyd etdiyiniz kimi orada görülməlidir ki, ondan sonra həmin bu qayıdış tam olaraq həyata keçirilsin. Amma ideoloji nəzəri baxımından bu qısa müddət ərzində, qələbədən məhz bu tarixə qədər böyük işlər görülüb. Siz böyük qayıdışın konsepsiyasını bax bu torpaqlara səfər etmiş bir jurnalist olaraq və əvvəl nəzərə alaq ki, bu torpaqlarda olmuş, oradan reportaj hazırlamış, mütəmadi bu torpaqları diqqətdə saxlamış bir jurnalist olaraq necə görürsünüz? Bu konsepsiya necə gerçəkləşəcək? Konsepsiya geniş miqyaslı bir konsepsiyadır. Təbii, biz hal-hazırda PUSAT qrup yaratmaqdan danışırıq. Yəni, orada şəhərləri quracaq, yaradacaq, sonra müasir tipli şəhərlər salınacaq, yaşıl enerji, energetikadan istifadə olunacaq və s. və ilaxır. Mənən hamı da PUSAT hazırdır həmin torpaqlara gedib orada o bərpa işlərində iştirak eləsin. Amma ilkin mərhələdə, indiki mərhələdə sadəcə olaraq biz o yollardan gedəndə o lentlə əhatələnmiş ərazidən bir addım o yana atmaq olmur. Ətraf minalar. Mən qeyd etdim ki, bəli, o prosedurlar minalar, var. Yəni, o prosedurlar PUSAT ilkin diqqət ona yönəldilməlidir. Çünki həddindən artıq çətin və mürəkkəb bir işdir. Biz torpaqları qaytarmışıq, amma o torpaqlar hamısı minalanıbdır. Bu istiqamətdə işlər görməliyik və anama nümayəndələrindən birinlə söhbət elədim. O dedi ki, bütün bu torpaqları əgər kvadrat metr biz bütün belə deyək, cəbhə boyu təmizləməyə başlasaq, biz əsas məqsəd olan yerimizə çox gec gedib çata bilərik. Hətta gec çata bilərik. Çünki dəhşətdir, onu görmək lazımdır. Əlbəttə. Və burada belə bir məsələ var. Onların təklifləri indi nədir? Təxminən 5-10 kilometr enində və 280-80 neçə kilometr uzunluğunda bir sahəni təmizləyib yol açsınlar, həmin bizim bərpa işlərini həyata keçirmək mümkün olması üçün o həmin yerlərə. Və ondan sonra orada həmin işlər başlayanda o həmin zolağı genişləndirmək. Çünki başqa cür o illər çəkəcək o işlər. Və Elçin müəllim, böyük qayıdış konsepsiyasında Azərbaycan mediasının payı nədir? Biz hansı işləri görməliyik? Azərbaycan mediasının burada işi çox vacib və əhəmiyyətlidir. Çünki insanlar, bilirsiniz, informasiyanın nə demək olduğunu biz sizlə yaxşı bilirik. İnformasiya elə bir şeydir ki, deyir, xəbərdarsansa, deməli, silahlanıbsan. Cəmiyyətə düzgün, doğru və pozitiv informasiya getməlidir ki, təbii mən tənqidi
kənara qoymuram. Tənqid olmalıdır ki, o pozitivə çata biləsən. O informasiya insanlara doğru, dürüst və vaxtında çatdırılmalıdır ki, heç kimin əli yanına düşməsin. Bu mənada ki, bu saat bir çox insanlar görürük ki, hamı çalışır, hətta icazə olmadan belə həmin torpaqlara getsinlər. Amma bu, əlbəttə ki, qanuna ziddir. Çünki prezident də dedi ki, yəni vaxt lazımdır müəyyən qədər. Yəni orada minalar var. Sadəcə olaraq bir neçə bədbaxt hadisə baş verdi. Kifayət qədər baş verdi və verməkdədir yeri gəlmişkən. Minaya düşdülər. Və o insanların o hissini, ora gedib çatmaq hissini məhv etməmək üçün biz doğru düzgün informasiyanın vaxtında verməliyik ki, uşaqlar, təsəvvür eləyin ki, daha 1 kilometr təmizləndi, daha 2 kilometr təmizləndi və yollar açılır. Səbr eləyin. Biraz da olsun. Bax, həmin yerlərdə artıq nə isə iş görmək olar. Hadisələri sinxronlaşdırmalıdır Azərbaycan mediyası. Mütləq, mütləq. Və biz doğru informasiyanı almalıyıq. Məsələn, tutaq ki, müxtəlif öz qüvvəmizlə biraz uzun çəkəcək bu işi bəli, görmək. Əlbəttə. Bura artıq Böyük Britaniya razılıq verib, Türkiyə, Pakistan, Rusiya hazırdır və digər ölkələrdir. Çünki burada beynəlxalq dəstək olmasa, oraları təmizləmək çətin olacaq. Uzun müddət çəkəcək. Çünki ermənilər mina xəritələrini bizə ötürmək istəmirlər, vermirlər. Və İlçin müəllim, siz beynəlxalq media ilə də əməkdaşlıq edirsiniz, yəni əlaqələriniz var. Beynəlxalq medianın bu məsələdə rolu nədən ibarət olacaq? Yəni Azərbaycan mediasının beynəlxalq media ilə müştərək fəaliyyətini deyə. Bax, elə qeyd edək ki, Prezidentin 26 fevral tarixli mətbuat konferansında da kifayət qədər çoxlu media qurumları iştirak edirdi. Bəli. Yəni beynəlxalq medianı mən nəzərdə tuturam. Yəni onların da hiss olundu ki, məhz Qarabağ məsələsi, işğaldan azad edilmiş torpaqlar diqqət mərkəzindədir. Başqa nələr tələb olunur yerli mediamızdan ki, məhz beynəlxalq mediada da bu öz bu həqiqətlər öz əksini doğru dürüst şəkildə tapsın. Bizim media qurumları və dövlət strukturları, yəni bu sahəyə cavabdeh olan dövlət strukturları sıx şəkildə işləməlidir və oradan, o tərəfdən balaca bir istək eşidilən kimi, qulağımıza aha, çatan kimi o adamları biz bura gətirməliyik, dəvət eləməliyik. Daha, təbii ki, indi yaxasından tutub zorla gətirəsi deyilik, amma biz elə işləməliyik ki, o insanlar bura gəlmək istəsin. Və o, onun üçün hər cür şərait yaradılmalıdır. Yəni, biz getdik, gördük, bu bizik, aydındır. Bizim borcumuzdur və biz bu torpağın evladıyıq. Onları bura gətirmək lazımdır. Çünki mənim yazdığımı bir o qədər də tutalım hansısa bir, nə biləm, Avropanın, Portuqaliyada bir o qədər də adekvat qəbul etməyə bilərlər. Bəli, amma öz jurnalisti... Çünki, amma Portuqaliyanın jurnalistini bura gətiririk, göstəririk, ona mani olmuruq, sadəcə olaraq ona, belə deyək, dilmancılıq və bələdçiliyə eləyirik. İstədiyi yerə aparırıq, təbii indi müəyyən çərçivələr var və öz gözlərinlə görür, bizi hiss eləyir, duyur və ondan sonra yazıyadır. Və nəzərə alaq ki, bəli, siz tutalım indi Portuqaliyanı qeyd etdiniz ya başqa ölkələr, həmin ölkələrin də ictimaiyyəti məhz öz jurnalistlərinin dəst xəttinə inanır. Təbii, təbii. Mənə inanmayacaq, çünki birincisi məni tanımır. Amma öz jurnalistinə, öz yazarına, öz insanına o inanacaqdır. Elə mən bu yaxında da oxudum ki, həmin o prezidentin mətbuat konferansında iştirak edən Britaniyalı jurnalist Stuart adlı bir soyadlı bir şəxs gedib, yəni orada məşhur bir jurnalistdir və orada həm sosial şəbəkə hesablarında, həm təmsil etdiyi media qurumunda Azərbaycanla bağlı çox doğru bir məqalə yazıb, hətta prezidentə sual da vermişdi. Yəni doğrudan da media qurumlarının, yerli media qurumlarının bu işdə əməyi məhz həm də beynəlxalq medianı əlaqələndirmə olmalıdır. Mütləq, mütləq. Həm də burada təkcə tutalım onlayn mediyamı, qəzetmi, jurnalmı, telekanal deyil, jurnalist təşkilatlarının da canlanmağına ehtiyac var. İlçin müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Mən sizə təşəkkür edirəm. Və biz təkcə təəssüratlardan, Ağdam səfərinizin təəssüratlarından danışmadıq, həm də görüləcək, görüləsi vacib olan işlərdən danışdıq və tövsiyələr də eşitdik. Minnətdarıq bir daha.
Mən sizə minnətdaram, sağ olun, uğurlar olsun. Qeyd edək ki, mart ayının 13-də Azərbaycan media qurumlarının rəhbərləri, tanınmış jurnalistlər, ictimai xadimlər, tanınmış blogerlər Azərbaycanın işğaldan azad edilmiş Ağdam rayonuna səfər etdilər. Bu, çox miqyasına və ümumiyyətlə kəmiyyətinə görə də çox böyük bir səfər idi və həmin səfərin təəssüratlarını bizə Azərbaycan Jurnalistlər Birliyinin sədri İlçin Şıxlı bölüşdü. Salamat qalın.